Sinema Radyo, Sinema Radyo, Sinema Radyo. Aziz dinleyiciler, Azerbaycan Respublikası Medeniyet Nazirliği ve Real FM'in desteğiyle Azer Yumedi Şirketi'nin Sinema Radyo Kino Radyo kanalı efirdedir. Her haftanın şembe günü günorta saat 3'te ve pazar günleri günorta 2'de bizi Real FM'de dinleyebilirsiniz. 223. bırakışımızı təqdim edirik. Sizinle Yağut, verilişimize hoş geldiniz. Azərbaycan kinosunun sədası bu həftə hüdudlarımızdan kənarda eşidildi. Özbekistanda keçirilən 15-ci Daşkənd Beynəlxalq Film Festivalını xüsusi olaraq qeyd etməliyik. Bu həftə isə Azərbaycan Korkut Ata 3-cü Türk Dünyası Film Festivalına ev sahibliyi edəcək. Animasiya və prodüserlik üzrə təşkil edilən təlim proqramları və proqramlarda iştirak qaydaları ilə bağlı da xəbərimiz olacaq. Yəni, gündəmimiz o qədər zəngindir ki, sözün düzü hansı çalardan başlayacağımızı bilmirik. Bəlkə elə Bozun 50 çalarından başlayaq. Rejissor Sam Taylor Johnson'ın 2015-ci ildə ekranlara çıxmış Bozun 50 çaları dramından Ellie Goulding'in ifasında Məni sevə bildiyin kimi sev, Love Me Like You Do səslənir. 40 milyon dolar büdcəsi olan film box ofisdə 569 milyondan artıq dövriyyəyə sahib olub. Diləyək. You're the cure, you're the pain, you're the only thing I wanna touch. Never knew that it could mean so much, so much. You're the fear, I don't care, cause I've never been so high. Follow me through the dark, let me take you past the satellite.
Çizgi Sinema. Lionsgate ve Tristar stüdyoları Paulo Coelho tarafından global bestseller olan Kimyager'in uygunlaştırılması üzerinde birlikte işliyorlar. Karşıdan gelen filmin senaryosunu Britanyalı Jack Thorne yazır. 1988 yılında işi yüzü gören Kimyager'in sujeti çoban Santiago'nun hikayesini besedir. O, Misir piramidalarını ve onlarda gizlenmiş hazinenin aktarışına çıkır. Filmin aktör heyeti ve nümayiş tarihi malum değil. İllər ərzində Lawrence Fishburne, Will və Jada Pinkett Smith və Warner Brothers studiyaları Kimyager filmini çəkməyə çalışıblar. Çin kinosu ilə də bağlı xəbərimiz var. Gizlədilən pələng, gizli əjdaha və Karib dənizinin quldurları 3 dünyanın sonunda filmlərinin ulduzu Chow Yun-fat Çin kinosunda senzuradan şikayətlənib. Çoxlu senzura tələblərimiz var. Senaristlər təsdiq üçün bir çox departamentlərə getməlidir. Hər şey çox aydın şəkildə yazılmalıdır. Amma biz Hong Kong ruhunda filmlər çəkmək üçün əlimizdən gələn edirik. 1980-ci illərdə Koreyada keçirilən Busan Beynəlxalq Film Festivalında keçirilən mətbuat konfransında aktyor "Mən bununla fəxr edirəm" deyən insanlar çoxlu Hong Kong filmlərinə baxıblar, deyir. 1997-ci ildən sonra Hong Kong Britaniyanın müstəmləkəsi olmağı dayandırıb Çinə qaytarılanda çox şey dəyişdi. Biz hökumətimizə diqqət yetirməliyik. Əks halda film çəkmək üçün pul tapmaq çox çətin olacaq və materikdə bazar çox böyükdür. Chow Yun-fat əlavə edib. Koreya filmlərinə nə vaxt baxsam, həmişə onların azadlıq səviyyəsinə heyran oluram. Onların mövzuları belə genişdir və yüksək sərbəstlik dərəcəsi var, deyə aktyor gileylənib. Koreya kassasının hazır ki acınacaqlı vəziyyəti və axın xidmətlərinin yüksəlişi barədə soruşduqda, aktyor nəzakətlə təklif etdi ki, axın platformaları rejissorları yeni hekayələri araşdırmağa təşviq etməlidir. Serb rejissoru Emir Kusturica, yazıcı Yevgeniy Vodolazkinin Dəfnə romanını ekrana çıxarmağı planlaşdırır. Filmin adaptasiya hüququ Kino TV kanalına məxsusdur. Oktyabrın 20-sində Yasnaya Polyanada Kusturica və Vodolazkin arasında görüş planlaşdırılır və burada həm söhbətlər, gələcək əməkdaşlığı müzakirə edəcəklər. Laurel 2012-ci ildə işi üzü görüb, onun sujeti 15-ci əsrdə Rusiyada şəfa axtarışında olan bitkiçi Arsenin ətrafında inkişaf edir. Həyat yoldaşının ölümündən sonra zəvvar olmaq qərarına gəlir və Yerusəlimə gedir. Yolda qəhrəman ehtiyacı olanlara qulluq edir. Kusturica'nın son filmi 2016-cı ildə çəkilmiş Süd yolunda fantaziyası olub. Oradakı rollardan birini Monika Bellucci oynayıb. 15-ci Daşkənd Beynəlxalq Film Festivalı 2023-cü ilin bağlanış mərasimini keçirib. Mərasimdə festivalın əsas mükafatların qalibləri elan edilib. Özbək rejissoru Şakir Xalikovun Bazar dramı ən yaxşı film əsas nominasiyasının qalibi olub. Belə ki, Yovşan qoxusu filmində oynayan Dastan Aybek ən yaxşı aktyor kimi tanınıb. Analoji qadın nominasiyasında Müsüflər heyəti qalibi Yadımdadır filmində iştirakına görə Talayka Abazovaya verilib. Qardaşlar adlı filmin rejissoru Darxan Tuligenov ən yaxşı rejissor seçilib. Özbekistan Kinematografiya Agentliyinin rəhbəri Firdavs Abduxalikov bütün iştirakçıları növbəti uğurla keçirilən film festivalı münasibəti ilə təbrik edib. Rusiyalı rejissor Aleksandr Sakurov, Gürcü rejissoru İrakli Kvirikadze və İtalyan rejissor Pietro Marcello dünya kinosunun inkişafını verdiyi tövbələrə görə mükafatlandırılıblar. Mərkəzi Asiya kino müsabiqəsinin nəticələrinə görə Qazaxstanlı rejissor Maksim Əkbərovun Səhra filmi ən yaxşı debyut nominasiyasında, Tacikistanın Fortuna filmi Daşkənd rəhbərliyinin xüsusi mükafatına layiq görülüb. Film festivalı ən yaxşı film nominasiyasında mükafatı serb rejissor Emir Kusturica'ya təqdim edib. O, Şakir Xalikovun Bazar günü filminə görə bu mükafatı layiq görülüb. Səmərqənddə Əbədi Şəhər Tarix Mədəniyyət Mərkəzində İpək yolunun mirvarisinin bağlanış mərasimi olub. Doğma sinema.
Doğuma sinema rubrikasını keçide aldık. İki çok vacip haberimiz var ve onları dikkatinize çatırmak isterdim. Azerbaycan Respublikası Medeniyet Nazirliğinin desteği, Azerbaycan Respublikası Kino Agentliği ve Azerbaycan Animasiya Asosiasiyasının teşkilatçılığıyla Medeni ve Yaradıcı Sənayeler üzere Tedris ve İnkubasiya Merkezinde animatorların inkişaf programı için müraciətlerin kabuluna start verilir. Bu 8 haftalık təlim programı yerli animatorların peşekarlığının artırılması ve beynalxalq standartlara uygun peşe bacarıqlarının mənimsənilməsi məqsədiyle hayata geçirilir. Təlimi nəzərə alaraq en uğurlu iştirakçıların işle təmin edilmesi ve beynalxalq layihələrə cəlb edilmesi nəzərdə tutulur. Bu təlim Lakeside Animasiya Studiyasının kreativ direktoru Matthew Lyon'un rəhbərliyi altında keçiriləcək. Onun beynalxalq miqyasda qəbul edilmiş işleri Netflix ve Apple TV daxil olmaqla Beynəlxalq yayın platformasında ve dünya tamaşaçılar tarafından rəğbətli karşılanıb. Qeydiyyat oktyabrın 8-də qədər devam edəcək. Təlim programında iştirak etmək istəyənlər tərcüməyi halını ve filmografiyasını animasiya ədişarəsi kreativ.az ünvanına göndərə bilərlər. Animatorların inkişaf programı, təlim programı, yerli animasiya sahəsində kreativ ve peşəkar animatorları beynəlxalq səviyyədə tanıtmağı hədəfləyir ve Azərbaycan animasiya sektorunun inkişafına dəstək olmaq məqsədilə təşkil olunur. Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 22 iyul tarixli 3378 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının tədbirlər planının 1.1.14-cü yarım bəndinə əsasəndir. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi, Azərbaycan Respublikası Kino Agentliyi və Azərbaycan Prodüserlər Gildiyasının təşkilatçılığı ilə keçirilən Prodüserlərin İnkişaf Təlimi proqramına qəbul elan edilir. Təlim Avropanın ən qabaqcıl kino məktəbinin mütəxəssis müəllimi və prodüseri Martin Hagemann'ın rəhbərliyi və Avropanın qabaqcıl kino məktəbinin mütəxəssis müəllimi prodüser Titus Kreinbergin iştirakı ilə baş tutacaq. Oktyabrın 9-undan başlayaraq 8 həftə davam edəcək. Təlim iştirakçılara rəqabətə davamlı kino biznesinin yaradılması və idarə olunması, yerli və xarici maliyyə mənbələrinin film istehsalına cəlb edilməsi, filmlərin yerli və xarici satışının təşkili, eləcə də digər sahələr üzrə fundamental biliklərə yiyələnmək imkanı təqdim edir. Eyni zamanda iştirakçılar təlim müddətində müasir beynəlxalq standartlara cavab verən kino layihələrini hazırlamaq fürsətini əldə edəcəklər. İştirakçılar sertifikatla təltif olunacaqlar. Ən yaxşı kino layihələrinin müəllifləri isə fərqlənmə sertifikatı və Arkanın təşkil etdiyi film layihə müsabiqələrində və digər layihələrdə güzəştli iştirak hüququ qazanacaqlar. Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 22 iyul tarixli 3378 nümrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi İnkişaf strategiyasının tədbirlər planının 1.1.14-cü yarım bəndinə əsasəndir. Qeydiyyat oktyabrın 8-nə qədər davam edəcək. Təlimə qatılmaq istəyən şəxslər tərcümə halını və filmografiyasını kino ədişarəsi kreativ.az ünvanına göndərə bilərlər. Azərbaycan Respublikasının Kino Agentliyinin dövlət tərəfindən kino sahəsinin inkişafının dəstəklənməsi, kinematografiya fəaliyyətinin təşviq edilməsi və yerli kinematografçıların təcrübəsinin artırılması, milli mənəvi və ümumbəşəri dəyərləri təbliğ edən filmlərin istehsalına nail olunması, eləcə də bu sahədə özəl sektorun dəstəklənməsi məqsədilə təşkil etdiyi müsabiqənin ilk mərhələsi başa çatıb. İlk mərhələdə müxtəlif janrlarda 87 layihə müraciət qeydə alınıb. Artıq seçim komissiyası tərəfindən ilkin qiymətləndirmə və bədii seçim prosesinə başlanılıb. Bu il müsabiqənin ümumi fondu 5 milyon 500 min manat təşkil edir və layihələr 4 əsas istiqamət üzrə qəbul olunub. Dövlət sifarişi ilə istehsal olunacaq filmlər, komersiya filmləri, müəllif filmləri, debüt və tələbə filmləri. Xatırladım ki, müsabiqənin birinci mərhələsinə 18 iyul tarixində start verilib. Artıq başlanıb
toplanan ikinci merhalede ise seçim komisyası tarafından ilkin kıymetlendirme ve bedi seçim hayata geçirilecek. Müsabigenin üçüncü yekun merhalesinde ekspert şurası karşısında müsabigenin finalçıları tarafından layihelerin müdafiyesi, yani pitching'i teşkil edilecek. Sinema Radyonu dinleyirsiniz, stüdyoda Yağut. 8-11 oktyabr tarihlerinde Bakı ve Şuşa şehirlerinde 3. Korkut Ata Türk Dünyası Film Festivali geçirilecek. Festival Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği, Heydər Əliyev Merkezi, Türksoy, Azerbaycan Respublikası Kino Agentliği ve Bakı Media Merkezi'nin birge teşkilatçılığıyla realaşacak. Festivalin məqsədi Türk Dünyası'nın birliği ve Türk xalqları arasında medeni emektaşlığı inkişaf etdirmek, Türk devletlerinin iştirakıyla ortak audiovizual mekan yaradarak Türk halklarının bu mekana integrasiyasına tövbe vermektir. 2021-ci ildən təşkil olunan festivalın ilki Türkiye'nin İstanbul şəhərində, ötən il isə qardaş ölkənin Bursa şəhərində həyata keçirilib. Bu ilki festivalda Türkiye Mədəniyyət və Turizm Nazirinin müavini Batuhan Mumcu, Özbekistan Mədəniyyət Nazirliyi yanında Kinematografiya Agentliyinin direktoru Firdavs Abduxalikov, Özbekistan Respublikası Kinematografçılar İttifaqının sədri Matyakub Matçanov, Qazaxıstan Respublikası Milli Kinoya Dövlət Dəstəyi Mərkəzinin İdarə Heyətinin sədri Kurmanbek Jumagali, Qazax filmin prezidenti Azamat Satıbaldı və digər Türk dövlətlərinin müvafiq sahə üzrə rəsmi şəxsləri, Türksoyun rəhbərliyi, eləcə də tanınmış türkiyəli kinorejissor Semih Kaplanoğlu, ümumilikdə Türk xalqlarının kinematografçılarından ibarət 100-dən çox xarici qonağın iştirakı gözlənilir. Festivala Azərbaycan, Türkiyə, Özbəkistan, Qazaxıstan, Qırğızıstan və Türkmenistanla yanaşı, Qagauz yeri, Moldova, Tatarstan, Altay və Başqırdıstan, həmçinin az sayılı Türk xalqlarından təqdim olunan 40-a yaxın bədii, sənədli və animasiya filminin oktyabrın 8-dən 11-nə dək Nizami Kino Mərkəzində nümayişi baş tutacaq. Festival çərçivəsində Türk dövlətlərindən olan tanınmış kinematografçıların Türksoy tərəfindən 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilmiş Şuşa şəhərinə tanışlıq səfərinin təşkil edilməsi və Bakı şəhərində zirvə toplantısının keçirilməsi nəzərdə tutulur. Korkut Ata 3-cü Türk Dünyası Film Festivalının oktyabrın 8-də rəsmi açılış və oktyabrın 11-də bağlanış mərasimləri təntənəli şəkildə Heydər Əliyev Mərkəzində keçiriləcək. Azərbaycanlı tələbələr Beynəlxalq Film Festivalının qalibləri olublar. Belə ki, 29 sentyabr 2 oktyabr tarixlərində Özbəkistanda növbəti 15-ci Daşkənd Beynəlxalq Film Festivalı keçirilib. Film festivalına dünyanın 52 ölkəsindən, o cümlədən Azərbaycandan 500-dən çox kinematoqrafçı, tanınmış aktyorlar, rejissor, operator, kino sahəsinin tanınmış simaları qatılıb. Mədəniyyət Nazirliyinin rəsmi nümayəndələrinin də iştirak etdiyi İpək yolunun mirvarisi Daşkənd Beynəlxalq Film Festivalında 5 günə film, qısa metrajlı film beynəlxalq müsabiqəsi elan olunub. Müsabiqədə ölkəmizi Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbələri, rejissor Şirin Əhmədli, operator Yusif Qasımlı təmsil edib. Müsabiqənin şərtlərinə uyğun olaraq 5 gün ərzində 100 addım qısa metrajlı filmi çəkilib və birinci yerə layiq görülüb. Müsabiqənin 3.000 dollar məbləğində əsas pul mükafatı gənc sənətçi tələbələrimizə təqdim edilib. Şirin Əhmədlinin Sinema Radyoya açıqlamasını dinləyək. Deməli, mən ilk öncə istəyərdim festival haqqında danışım. Daşkənd Beynəlxalq Film Festivalı çərçivəsində Kino 5 gündə adlı bir müsabiqə var və həmin müsabiqədə MDB ölkələri yarışır. Ölkəmizdə təmsilçilər mən rejissor olaraq Şirin Əhmədov və operator Yusif Qasımlı təmsil edirlər. Biz hər ikimiz İncəsənət Universitetinin 4-cü kurs tələbələriyik və orada deməli reqlamentə əsas olaraq 5 gün ərzində film çəkilməlidir və həmin 5 gün ərzində Özbəkistanın hər hansı bir şəhəri seçilir və həm məkanlar dəqiqləşdirilir, ssenari yazılır və film çəkilir. Yəni montajı, hər bir şey 5 gün ərzində tam hazır o çəkilib, montaj edilib, təhvil verilməlidir. Biz yəni olduğu gecələr yatmadıq,
senaryonun üzerinde çalıştık, işledik. Biz senaryonu insanlara danışırdık ve onlar maraqlı olduğunu bize deyirdi. Ancak bu bizi daha da çok narahat edirdi. Çünkü biz düşünürdük ki, ola bilər ki, onlar hamıya bu sözü deyirlər. Ancak gördük ki, hakikaten de bizim senaryomuz sevilir, düşündürür insanları. Və çəkilişi də uğurla etdikdən sonra montaj prosesinə başladıq. Və üçüncü yerə beləliklə Rusiya, ikinci yerə Qırğızistan, birinci yerə isə Azərbaycan. 100 addım filmi ilə Azərbaycan layiq görüldü ən yaxşı film nominasiyasına. Film isə 100 addım. Niyə görə 100 addım? Çünki kör nəvəsinə himayədəlik edən bir baba onu hər gün velosiped ilə idman zalına aparır, gətirir və günlərin bir günü babanın qərarı ilə artıq onlar velosipedlə yox, piyada getməli olurlar və baba ondan bir tələbi də edir ki, o bu səfər ərzində addımlarını saysın. Addımlarını saysın və şəhərdəki məşhur abidələr sayəsində bəzi addımları onun yaddaşına həkk edir və hansı addımda harada olduğunu uşaq artıq başa düşür, mənimsəyir. Və bunun isə səbəbi nə uşağa məlum olur, nə tamaşaçılara məlum olur. Bunun səbəbini ancaq baba bilir, yəni bunun nə üçün olduğunu. Və yalnız filmin sonunda artıq tamaşaçılar da, uşaq özü də bunun əslində nə üçün olduğunu başa düşürlər. Çox gözəl bir təşkilatçılıq oldu, çox sevincliyi, yəni həqiqətən ölkəmizi təmsil etdiyimiz üçün birinci növbədə həm orada bizim dost ölkələr də var idi, bildiyiniz kimi düşmən ölkələr də var idi. Ancaq biz bacarığımızı ortaya qoyduq və bu məsələlər bizim məsuliyyətimizi daha da artırırdı və şükürlər olsun ki, biz bunun öhdəsindən gələ bildik və Azərbaycan birinci yerə layiq görüldü. Təşəkkür edirəm, minnətdaram, çox sağ olun. Qeyd edək ki, festivaldə həmçinin Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycan Film Kinostudiyasında istehsal edilmiş Məryəm tam metrajlı bədii filmi də iştirak edib. Azərbaycan Kinematografçılar İttifaqı artıq Azərbaycan Respublikası Kinematografçılar İttifaqının ofisində fəaliyyət göstərir. Bu barədə Sinema Radioya Azərbaycan Kinematografçılar İttifaqının katibliyindən bildirilib. Qeyd olunub ki, bu ittifaqların birləşməsi istiqamətində atılan növbəti addımdır. Birgə işçi qrup hər iki təşkilatın ümumi iclasının gündəliyi üzərində işləyir. Katiblikdən vurğulanıb ki, ARKİ sədri Şəfiqə Məmmədova AKİ heyətini böyük qonaqpərvərlik və diqqətlə qarşılayıb. Heyət üçün komfortlu iş şəraiti yaradılıb. Bugündən etibarən isə istehsal ediləcək layihələr və tədbirlər AKİ və ARKİ birgə istehsalı kimi təqdim ediləcək. Xatırladım ki, bu ilin 26 iyulunda AKİ və ARKİ birləşəcəkləri barədə birgə bəyanat yayıblar. Qeyd edim ki, Azərbaycan Respublikası Kinematografçılar İttifaqı 2012-ci ildə yaradılıb və İttifaqın idarə heyətinin hazırki sədri xalq artisti Şəfiqə Məmmədovadır. Azərbaycan Kinematografçılar İttifaqı isə 1963-cü ildən fəaliyyət göstərir. İttifaqın idarə heyətinin hazırki sədri xalq artisti Rasim Balayevdir. Bu ilin 22-23 sentyabr tarixlərində Belçikanın Brüssel şəhərində Kinorejissorlar Gildiyasının 2000-ci ildən üzvü olduğu Avropa Kinorejissorlar Federasiyasının Baş Asambleyasının konfransı keçirilib. Konfransda Azərbaycan Profesional Kinorejissorlar Gildiyasının direktoru Kinorejissor Şahirə Tacəddin iştirak edib. Şahirə Tacəddin səfərlə bağlı Sinema Radioya açıqlama verib. Dinləyək. FERA Avropa Kinorejissorlar Federasiyası adlanır və 1980-ci ildə yaradılmışdır. Özündə 35 ölkədən 49 müəllif cəmiyyəti birləşdirir və təbii ki, əsas məqsədi audiovizual sahədə, yəni kino və televiziya sahəsində çalışan rejissorların hər cürə həm şəxsi, həm yaradıcı mənafelərini qorumaq, onların maraqlarını idarə etmək. Avropada kinonun elə bil ki, müəyyən mənada idarəçisidir, bax belə deyək. Doğrudan çox mötəbər bir cəmiyyətdir.
cəmiyyətdir, təşkilatdır. Onu da sizə deyim ki, bu ilə kimi biz 2000-ci ildən söylədiyim kimi biz həmin cəmiyyətin üzvüyük və həm Hüseyin müəllimin simasında, həm Ayaz Salayevin simasında, həm də mənim şəxsən iştirakımla bir neçə dəfə biz həmin illik konferanslarda iştirak etmişik və bu hər il Avropanın müxtəlif ölkələrində keçirilir. Amma bu il məhz Brüsseldə, onların məskunlaşdığı yerdə, öz ofislərində, doğma ofislərində keçirilməsi mənim üçün çox maraqlı oldu. Çünki harada bu işlər gedir, bizim kolleqalarımız harada otururlar, həmkarlarımızın yəni iş otaqlarını, onların kitabxanalarını, onların binasını, onların zal, kino göstərdikləri, premyeralar göstərdiyi zalı şəxsən gördüm və ona görə də çox sevinirəm. Onu da söyləyim ki, sizə maraqlı həm də oldu ki, deməli, birincisi sizə onu çatdırım ki, bütün dünyadan, yəni ki, Avropadan əsas etibarilə gələn qonaqlar hərəsi öz cəmiyyətləri haqqında, müəyyən mənada yaşadıqları ölkə haqqında, baş verən yeniliklər haqqında məlumatlar verirlər, gələcəkdə çəkəcək filmləri, planları haqqda danışırlar. Mən də Azərbaycanın da bu il Azərbaycan kinosunun 125 illik yubileyi, eyni zamanda sevimli kinostudiyamızın, doğma kinostudiyamızın 100 illiyi barədə məlumat verdim və bundan başqa təbii ki, bugün kinoda olan durğunluq barədə bir-iki kəlmə danışdım və eyni zamanda Azərbaycanda kino agentliyinin yaranmasını da qeyd etdim və dedim, ümid edirik ki, bu kino agentliyinin yaranması ilə hər şey, bu hadisələr öz məcrasına düşəcək, hər şey öz yerini tapacaq, haqq öz yerini tapacaq və inşallah 100 illiyini, 125 illiyini qeyd edirdiyimiz kino və 100 illiyini qeyd etdiyimiz bu kinolarımızın ən qiymətli, dəyərli filmlərimizin 80%-nin çəkildiyi o studiyamız inşallah dəyərini tapacaq və inşallah Azərbaycanda kino inkişaf edəcək və yaşayacaq. Bundan başqa sadəcə olaraq onu demək istəyirəm ki, Amerika, deməli, kino rejissorlar gildiyasının rəhbəri də oradaydı o qonaq qismində və öz onun təqdimatı var idi. O da çox maraqlı idi. Daha sonra Baltikyanı ölkələrin nümayəndələri gəlmişdilər. Onlarla da çox gözəl əlaqəmiz yarandı. Mən düşünürəm ki, gələcəkdə onlarla iki tərəfli müqavilələr bağlamağa nail olacaq. Bax, bu qədər. Gənc rejissor Səməd Ağayevin Salam İsa qısametrajlı bədii filmi Sergey Gerasimov adına Ümumrusiya Dövlət Kinematografiya İnstitutu tərəfindən keçirilən Vıskajdeniye MDB ölkələrinin Beynəlxalq Tələbə Film Festivalında Ən Yaxşı Bədii Film nominasiyasında qalib olub. Filmin yaradıcı heyətinin Azərbaycan Dövlət Mədəniyyət İnstitutunun rəhbərliyi və pedagogları təbrik edirik. Qeyd edək ki, Səməd Ağayevin və digər tələbələrin filmlərinin istehsalında Azərbaycan Film Kinostudiyası texniki dəstəyi göstərib. Səməd Ağayev bununla bağlı Sinema Radioya danışıb. Dinləyək. Hamıya salam, adım Səməd Ağayevdir. Mən bu il Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin kino rejissorluq ixtisasından məzun olmuşam və məzun olarkən mənim diplom işim Salam İsa adlı qısametrarlı bədii filmidir. Film, dram və mistika janrında çəkilib. Mən filmin baş prodüseri, ssenari müəllifi və rejissoruyam. Həmçinin mənim qrup yoldaşım Murad Şükürlü bu filmin koproduseri olub. Xalq şairi Ramiz Rövşənin Bir Səhər Yuxudan Durub şeirindən ilhamlanaraq real hadisələr və yuxular əsasında yazılıb bu filmin ssenarisi. Filmdə İsa adlı gənc bir oğlandan bəhs edilir. İsanın hər iki valideyni dünyasını dəyişib. Filmdə İsa onların qəbrini ziyarət etməyə rayona gedir. Valideynlərinin qəbrini ziyarət etdikdən sonra o ata evində gecələyib səhəri gün Bakıya qayıtmağı planlayır. Lakin gecələdikdən sonra ata evində səhər oyananda o valideynlərinin və bir neçə il əvvəl dünyasını dəyişmiş dostunun da sağ olduğunu görür. Bu baş verənlər bizim qəhrəmanımızı çaşqınlığa salır, çünki o artıq nəyin həqiqət, nəyin isə xəyal olduğunu anlaya bilmir. Diplom işlərimizi uğurla müdafiə edəndən sonra bizim kafedra müdürümüz Elnur Mehdiyev mənə və bir neçə tələbə yoldaşıma məlumat verdi ki, bizim filmlərimizi Moskvada keçiriləcək festivala göndərmək istəyir və biz özümüz o festivalda iştirak edə bilərik. Biz əlbəttə ki, buna çox sevindik. Festival sentyabrın 25-dən 29-una qədər olan tarixlərdə keçirilir.
Sergey Gerasimovanla Ümumi Rusiya Dövlət Kinematografiya İnstitutu, başqa adlı ona VGİK də deyirlər, onun tərəfindən keçirilən və 43 filmin iştirak etdiyi Vastarjiniya MDB ölkələrinin Beynəlxalq Tələbə Film Festivalında Salam İsa qısametrarlı filmi ən yaxşı bədii film nominasiyasında qalib oldu. Mükafatı mənə dünya şöhrətli rejissor Emir Kusturica təqdim etdi. Mən festivala gedəndə qətiyyən filmin qalib olacağını düşünmürdüm və festivala getməkdə əsas məqsədim həm Moskvanı görməkdir, çünki heç vaxt Moskvada olmamışdım, buna sevinirdim. Həmçinin bilirdim ki, bu festivalda yeni tanışlıqlar, yeni əlaqələr olacaq gənc kinematografçılarla və bu da baş verdi. Fərqli ölkələrdən filmlər, müxtəlif nominasiyalar üzrə diplomlar və yerlər qazanmışdı. Yekunda elan ediləndə ki, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti qalib olub, sonra da Salam İsa filminin adı çəkiləndə mən əlbəttə ki, çox sevindim. Nə qədər gözlənilməz olsa da bir o qədər də xoş idi, çünki qalib olacağımı düşünərək getməsəm də ora, bu filmin ilk böyük bir festivalda, beynəlxalq xüsusilə də festivalda təqdimatı idi və ilk təqdimatında və premyerasında filmin ən yaxşı bədii film nominasiyasında qalib olması əlbəttə ki, məni çox sevindirir. Dost sinema. Əziz dinləyicilər, Dost Sinema rubrikasına keçid aldıq və bugün qonağımız Azərbaycan Prodüserlər Gildiyasının sədri Fikrin Bəktaşıdır. Xoş gəldiniz. Xoş gördük, Yalqan. Fikrin Bey, siz bu ilin aprel ayında Azərbaycan Prodüserlər Gildiyasının sədri seçilmişsiniz. Gəlin, biraz bu barədə danışaq. Gildiya özünü bildiyiniz qədər, bəxud bildiyiniz kimi, Gildiya 2012-ci ildə təsis olunmuşdur və Gildiya vaxtı ilə bir 10 ildən çox başçılıq etdi bizim hörmətli keçmiş Azərbaycan Film Kinostudiyasının direktoru Müşfiq Hətəmov. Onun dövründə müəyyən işlər aparılmışdır. Ondan sonra Nəriman Məmmədov başçılıq etdi və bu ildə keçirilən seçkilərdə mənim namizədliyim irəli sürüldü və mən aprel ayından itibarən bu Gildiyaya başçılıq edirəm. Gildiyanın proqramı var mı ümumiyyətlə? Nədən ibarət dəyər varsa? Aprel ayında keçirilən növbəti iclasımızda biz böyük bir proqram müzakirə çıxartdıq və onu qəbul edik. Həmin o proqram 2 il dövrünü əhatə eləyir və bizim proqramda təxmini 13 əsas istiqamət üzrə fəaliyyətlər nəzərdə tutulur. Bunların əsas istiqamətlərini mən sizə qeyd etmək istərdim. Burada biz təbii ki, qanun vericilik islahatları biz nəzərdə tuturuq. Burada yəni ki, yeni qanunun hazırlanması və ümumiyyətlə bu sahəni tənzimləyən bir çox qanun vericilik aktlarında dəyişikliklərin edilməsi nəzərdə tutulur. Biz o paketləri artıq yavaş-yavaş təqdim edirik müvafiq orqanlara. Mədəniyyət Nazirini təqdim eləmişik, İqtisadiyyat Nazirini təqdim eləmişik, Maliyyə Nazirinə və s. Bu əsasən yəni ki, mövcud sahədə olan çətinliklərimizi, bariyerlərimizi aradan qaldırmaq üçün müəyyən təkliflər paketləridir. İkinci istiqamət, əsas böyük istiqamət bizdə peşəkar inkişafdır. Biz düşünürük ki, bu sahədə çalışan, kinoda çalışan əsas prodüserlər və ümumiyyətlə işçi heyətlərin, onların peşəkar bilik və qabiliyyətlərini biz artıraq. Bu böyük bir istiqamətdə bir çox hazırlıq işləri artıq görülür. İnfrastruktur inkişafı. Biz düşünürük ki, Azərbaycanda kinonun ümumiyyətlə bu sahəni əhatə edən bütün infrastruktur yenilənməlidir, müasirləşməlidir. Çünki əgər biz rəqabət davamlı filmlər istehsal eləmək istəyiriksə, bizdə rəqabət davamlı mütəxəssislər və rəqabət davamlı bizdə infrastruktur da olmalıdır. Təbii ki, bu təkcə istehsal deyil, eyni zamanda da distributor şəbəkəsi, yəni ki, genişləndirilməsi və ümumiyyətlə kinoteatr şəbəkəsinin genişləndirilməsi, daha doğrusu deyək. Yəni bunu əhatə edirik və biz düşünürük ki, yəni bu sahəyə sərmayənin qoyuluşu ilə bağlı biz əlavə qanunvericilik islahatları ilə bağlı biz təkliflər verəcəyik və o təkliflər vasitəsilə təbii ki, həm institusional inkişafa nail olacağıq, həm infrastruktur inkişafına nail olacağıq, həm bu sahəyə sərmayələrin qoyuluşuna biz nail ola biləcəyik. Eyni zamanda beynəlxalq əməkdaşlıq istiqamətində biz düşünürük ki, aktiv fəaliyyətə başlayaq. Amma bunun üçün də yenə də bizə kadrlar lazımdır, müəyyən bu sahəni bilən adamlar lazımdır. Üstəlik də ki, sərbəst öz fikirlərini xarici dildə bildirmək imkanı olan
tələbələr, cavanlar, gənclər, mütəxəssislər də lazımdır mütləq şəkildə. Elə əməkdaşlıq demişkən, Beynəlxalq Prodüserlər Assosiasiyalarının Federasiyası, yəni FIAP-la əməkdaşlıq haqqında bizə məlumat verərdiniz? Biz elə mən sədirliyə keçəndən sonra yay aylarında biz FIAP-la yazışmalara başladıq və Zoom vasitəsilə onlarla bir neçə görüş keçirdik. Siz bilirsiniz ki, FIAP, yəni düz vurguladınız ki, bu Beynəlxalq Federasiyadır və biz orada həm üzvlük məsələsinin hal-hazırda qiymətləndiririk və üzvlük ümumiyyətlə bizə nə verəcək? Deyirsə, onunla bağlı biz istəyir bilməyən bir qiymətləndirmə aparaq. Amma FIAP təkcə yəni, bizə daha çox tövbələr hansı istiqamətə verəcək? Deməli, burada qanunvericilik ilə bağlı yeniliklər yəni, paylaşımı var, festivallara kateqoriyaların verilməsi məsələsi var. Burada ümumiyyətlə, müəllif hüquqlarının qorunması məsələləri və burada beynəlxalq konvensiyaların, beynəlxalq mexanizmlərin işlənməsi ilə bağlı böyük bir işlər aparılır. Eyni zamanda müasir texnologiyalarla bağlı, orada fikir mübadiləsi aparılır. Çox böyük bir mübadilə platforması əslində FIAP və öz əsas fəaliyyətini bunlar A kateqoriyalı festivallarda aparırlar. Orada müxtəlif panellər var və o panellərdə, yəni ki, üzv dövlətlər öz namizədlərini ora göndərirlər və onlar da onu dövlət olaraq, sənaye olaraq onları təmsil edirlər. Və o təmsilçilik vasitəsilə bir çox şeylər öyrənilir, bir çox təşəbbüslər irəli sürülür və FIAP vasitəsilə bu həyata keçirilə bilir. Mən düşünürəm ki, yəni, bu yaxşı bir təşkilatdır və biz onun təbii ki, gələn ildə ora üzv olmaq biz planlaşdırırıq. İlkin olaraq biz festivallarla bağlı danışıqlar apardıq ki, festivallarımızı artıq onlar akreditasiya etsinlər və Baku Short Festivalı artıq ora öz sənədlərini təqdim edibdir və mən düşünürəm ki, ümumi beynəlxalq festivallar sırasında bizim Baku Short Festivalı da qısa filmlər festivalı, qısa filmlə festivalı, hə, orada yəni olacaqdır. Azərbaycanda bəs keçirilən festivalları necə qiymətləndirirsiniz? Bilirsiniz, bizdə bir neçə festival var. İl ərzində təxmini 6-7-yə yaxın festival keçirilir. Amma bunlar hamısı, yəni ki, Doku Baku-dur, Anime festivalıdır, Baku Short-dur, qadınların çəkdiyi filmlərin festivalı və s. Yəni, bu festivallar daha çox yəni, A kateqoriyalı festival deyil. A kateqoriyalı festival olmaları üçün ümumiyyətlə bir çox şartlar olmalıdır. A kateqoriyalısı zaten de verilir tam metajlı filmlere, film festivallarına. Burada ise biz, ben öz müşahidələrimdən sizə deyim, bizde demək olar ki, festival dövrü gəlib düşür payız dövrünə. Və bu festivalların ardıcı olaraq biri o birisini əvəz etməsi management business nöqtə nəzərdən, nə bilim kino sənayesi nöqtə nəzərdən biraz əlverişli deyil. Mən düşünürəm ki, burada böyük bir koordinasiya mexanizminə ehtiyac var ki, bunların aralarında bir müəyyən bir əlaqələndirmə də olsun. Bu həm onların təşkilatı məsələlərində gücləndirə biləcək, bu həm də ki, bu festivalları yəni, məzmun olaraq bunlara diqqəti daha çox gücləndirə biləcək və hətta mən deyərdim, müxtəlif resursların idarə etməsi və ümumiyyətlə insan resurslarının, maliyyə resurslarının idarə etməsi, tənzimlənməsi mümkün nəzərdən bu yaxşı bir şey olardı. Hal-hazırda mən deyərdim ki, bizdə festivalların içində ən mənim xoşuma gələn təşkilat nöqtə nəzərdən təbii ki, bizdə qısa metajlı filmlər festivalıdır, Baku Short. Onlar artıq neçə ildir ki, 10 ildən çoxdur ki, artıq ona bazardadılar və onlar çox böyük bir tanıtım işləri aparılır. Digər festivallarla bağlı biz ilkin addımları atırıq. Nə kimi çatışmazlıqlar görürsünüz? Bilirsiniz, yəni, bəzi festivallar sırf yəni ki, nümayiş xarakterli festival. Yəni, orada bir müsabiqə yoxdur, yəni, beynəlxalq jürilər yoxdur, müsiflər yoxdur, beynəlxalq medianın o, həmin festivallar diqqəti və s. yoxdur. Yəni, A kateqoriyalı festival olması üçün təbii ki, bunlar çox vacibdir bu amillər. Amma təbii ki, bu sahədə yəni, sponsor marağı çox azdır. Təşkilat nöqtə nəzərdən təbii ki, bir çox təşkilatlanma məsələlərində bizdə zəiflik. O da sırf maliyyə ilə əlaqədardır. Dövlətin də vaxtı ilə bu sahəyə kifayət qədər çox bir yəni ki, imkanı yox idi və s. ayırsın. Amma indiki yəni, heyət, mən onlarla dəfələr danışmışam və yəni, bir mənalı olaraq yəni, bütün bu festivalları himayəçilik artıq Mədəniyyət Nazirliyi üzərinə götürür və yeni yaranmış fəaliyyətə başlayan artıq ARKA, yəni kino agentliyimiz. Onlar təbii ki, himayəçiliyi həyata keçirmək istəyirlər. Bu yaxşı bir addımdır, amma mən düşünürəm ki, bütün yükü gərək həmin nazirin üzərinə qoymayaq və dövlətin strukturlarına gərək qoymayaq. Mən düşünürəm ki, biz gərək
yəni festivallar özləri də və bu vahid koordinasiya mexanizmi yaradılarsa bunların arasında daha çox maliyyə axını ola bilər. Hətta bəzi hallarda sponsorlar, reklam şirkətləri və s. onlar yəni ki, öz reklamlarını yerləşdirməklə iri şirkətlər bu festivallara yəni ki, müəyyən bir təkan verə bilər və onları biz artıq beynəlxalq səviyyəyə və daha yəni ki, böyük bir əhatə dairəsinə, həmin festivallara biz yol aça bilərik. Necə düşünürsünüz? Beynəlxalq festivalların analoqını Azərbaycanda eləsək daha çox sponsor, tanıtım ola bilər. Yoxsa sırf Azərbaycana məxsus nəyisə düşünməliyik ki, daha səsimizi duyuraq? Mən düşünürəm ki, bizim festival elə bir lokal məhsuldur. Yəni, bu Formula 1 yarışması deyildi, festival. Festival lokal məhsuldur və burada lokal, təbii ki, mədəni məhsulların müəyyən bir platformasıdır ki, orada biz öz mədəniyyətimizi təbliğ edə bilirik, öz mədəniyyətimizə müəyyən bir diqqəti yönəldə bilirik. Amma burada sadəcə müəyyən bir təkmilləşdirmələr aparıla bilər ki, biz daha çox xarici qonaqlar gətirə bilərik buraya. Məsəl üçün, bəzi festivallarda çox böyük bir satış imkanları var. Yəni ki, kino məhsullarının satışı. Bəzi festivallarda, məsəl üçün, ayrıca bir təşəbbüs olaraq birgə əməkdaşlıqlar, platformalar var ki, orada bir çox deyək ki, prodüserlər özləri üçün tərəfdaş axtarırlar, koprodüser axtarırlar. Yəni bunun kimi bir çox imkanlar var. Təbii ki, biz nə qədər ki çox özümüzdə belə platforma yaradacağıq, bir o qədər çox yəni ki bizə diqqət olacaqdır. Təbii ki, mən düşünürəm ki, yalnız bu lokal məhsul, yəni milli məhsulumuz olmalıdır. Bizi tanıdan bir müəyyən bir məhsul, bir brend olmalıdır. Necə ki Carlo vardı, məsəl üçün var, Cannes olaraq dedikdə təbii ki, birinci festival adamın ağlına gəlir. Mən düşünürəm ki, Azərbaycanda da biz belə bir festival qurmalıyıq. Təbii ki, işğaldan azad olunmuş ərazilərdə belə bir təşəbbüslər də ola bilər. Mən düşünürəm ki, belə bir təkliflər inşallah qiymətləndiriləcəkdir və biz təbii ki, bir çox yəni, mədəniyyət tədbirlərimizi orada keçirəndə bu daha keyfiyyətcə və əhatəcə daha da maraqlı bir tədbir ola biləcək və hamının da bütün dünyanın təbii ki, maraqları zaten o ərazilərdədir. Mən düşünürəm ki, o artıq özü bir böyük bir imkandır ki, biz orada misal üçün A kateqoriyalı festivalda belə keçirə bilək. Yəni A kateqoriyalı festival artıq Berlin, deyək ki, Cannes festivalı, Venetia festivalı kimi, yəni və yaxud Carlo Vari kimi festival səviyyəsini gedib çıxartmaq olar. Niyə də yox? Fikrim Bey, biraz da Gilziyadan danışaq, üzvlərin sayından bizə danışın. Ümumi ölkədə olan prodüserlərin sayı və bunun üçün, yəni prodüserləri daha professional etmək üçün, onların işini təkmilləşdirmək üçün bizə nə lazımdır? Hal-hazırda bizdə 24 üzvümüz var, müraciətlər də var, təxmini 10-a yaxın bizə müraciət olubdur. Amma ölkədə fəaliyyət göstərən 50-yə yaxın prodüserlər var. Mövcud yanaşma və mövcud bazar tələbləri odur ki, Azərbaycanda ümumiyyətlə istehsal həcmini biz artıraq. İstehsal həcmi isə prodüser tərəfindən artırıla bilər. Prodüserlərin sayı ilə və bilikli prodüserlərin, savadlı prodüserlərin, yəni ki, özünə təkcə güvənən deyil, eyni zamanda yəni ki, kinonu yaxşı bilən, duyan, kino bazarını araşdıra bilən gənc və ambisiyalı mən deyərdim ki, bizə mütəxəssislər lazımdır. Və hər şeyin başına təbii ki, təsir dayanır və biz istəyirik ki, yəni bu sahədə təhsili biz gücləndirək. Bizdə ixtisaslaşmış prodüser kursları yəni yoxdur. Amma biz buna artıq bu ildən başlamışıq. Biz həm beynəlxalq prodüser məktəbləri ilə əlaqə yaradırıq, beynəlxalq prodüser kursları ilə də belə əlaqə yaratmışıq və bu ildən başlayaraq, hətta mən deyərdim gələn həftədən başlayaraq, ayın 9-u oktyabrdan başlayaraq 12-nə qədər 5 günlük intensiv prodüser kursları, prodüser təlim kursları olacaqdır bizdə. Və bu kurs, yəni ki, 1 həftə intensiv, 8 həftə isə mentorluq həyata keçiriləcəkdir ki, yəni ilin sonunda biz düşünürük ki, o həmin o kursda, həmin o təlim kursunda iştirak edən iştirakçılar, prodüserlər, bunlar artıq öz biliklərini və təkcə biliklərini deyil, eyni zamanda onlar hazırladıqları layihələr artıq beynəlxalq bazara çıxa bilən bir formatda olacaqlar.
Yəni ki, beynəlxalq səviyyə bəstanlıqlar cavab verən büdcələri olacaq, satış planı olacaq. Onların yəni, təkcə ssenari formasını deyil, eyni zamanda layihənin logline-ı, treatment-i, sinopsisi, yəni müasir standartlara cavab verən bir məhsul çıxacaqdır ortaya. Biz bununla bağlı EAVI ilə əlaqələr yaratdıq. Düşünürəm ki, gələn ildə biz EAVI ilə biz başlaya bilərik, qiymətləndirməsini həll edəcəyik. Və digər kino məktəblərlə bir əlaqələr yaradırıq. New York Film Məktəbi ilə danışdıq. Məsələ ondadır ki, biz harınızsa bir böyük təlimdə iştirak etmək istəyiriksə, ilk öncə bizdə kifayət edən namizədlər olmalıdır. Bu namizədlər üçün də fundamental biliklər lazımdır. Həmin bu bizim birinci kursumuz ki, hansı ki biz başlayırıq ayın 9-unda. Orada həmin o fundamental biliklərin biz ötürülməsini biz xarici mütəxəssislər vasitəsilə həyata keçirəcəyik. Necə baş verəcək? İki xarici mentorumuz var. Martin Hagemann, Titus Kreinberg. Bunlar Almanya'nın Potsdam Üniversitesi'nin professorlarıdır. Vaxtıyla Berlin Festivalının və ümumiyyətlə Berlinale-də, demək ki, Berlin Festivalının nəzdində fəaliyyət göstərən gənclər düşərgəsi deyilən belə bir platforma var. Həmin o platformada bunlar rəhbərlik ediblər və gənc istedadlı şəxsləri bunu aşkarlayaraq həmin o proqram vasitəsilə bunlar inkişaf etdirib. Dünyaya bir çox adlar bağışlayan bir insanlardır bunlar, bəxş edən insanlar. Yəni bu insanlar prodüserlik, yəni ki, dedikdə bunlar çox yəni, dərin universal biliklərə malik olanlardır. Bunlar həm kino biznesini duyurlar, aktual mövzuları hiss edirlər. Bunlar rejissorla, ümumiyyətlə bütün o işçi heyəti ilə, yəni ki, kino sahəsində bilirsiniz ki, yəni ki, yüzlərlə insanlar işləyir. Bunlar hamısının iş qurmağı bacarırlar, idarə etməni bacarırlar və uğurlu bir layihələr ortaya gətirib çıxara bilirlər. Bu bütün bu biliklər biz inşallah öz yəni ki, iştirakçılarımıza verəcəyik, təlim iştirakçılarına və mən düşünürəm ki, bu da bizim bir uğurumuzdur. Martin Hagemann Azərbaycanda artıq tanınır. 20 il bundan öncə Avanti proqramında o bir çox Azərbaycan rejissorlarına, prodüserlarına dərs deyib. Hal-hazırda bugün bir çox tanınan Misadıq Ağazadə, Elçin Musaoğlu, Rasim Həsənov, İlqar Nəcəf və bir çox adamlara, yəni Martin Hagemann, Mirbala Səlimli, yəni bunlara Martin Hagemann vaxtı ilə dəstək olubdur. Bunların ilkin biliklərini və beynəlxalq standartlara cavab verən bilikləri vaxtı ilə o verib. Biliklər müasirləşir və Martin həmin o müasirləşmiş, yenilənmiş bilikləri fundamental formada istəyir Azərbaycanda biz onu quraq, ötürək və növbəti ildə keçirdiyimiz daha böyük layihələr, misal üçün EAVI kimi proqramı və yaxud digər proqramlar hansı ki biz düşünürük, onlara hazırlayaq bir neçə nəfəri ki, onlar artıq orada iştirak eləsinlər. Misal üçün 8 həftədən sonra bizdə hal-hazırda 30 gənc prodüser iştirak eləyəcəkdir. Namizədlərimiz sayı artıq 50-ni keçib. O dediyiniz prodüserlər 8 həftə boyunca burada olacaqlar, yoxsa? Bəli, 5 gün intensiv olaraq birinci həftə, səhərdən axşama kimi onlar intensiv olaraq dərs keçəcək. Sonra 8 həftə ərzində Zoom üzərindən həftədə bir dəfə, 2 həftədən bir tapşırıqlar əsasında, yəni onlar layihələr hazırlayacaqlar və o 8 həftə ərzində Azərbaycan tərbiyəçi olacaqlar. Kurslar ingilis dilində və sinxron tərcümə ilə həyata keçiriləcək, Azərbaycan dilində olacaqdır. Kim bilirsə ingilis dilini daha yaxşı. Amma onlar 8 həftənin sonunda, 8-ci həftədə dekabrın ortalarında, mən dediyim kimi, artıq əllərində bunların bir çox layihə olacaq, kino layihəsi. Ən uğurlu layihələrə Mədəniyyət Nazirliyi tərəfindən artıq dəstək də verilməsi planlaşdırılır, yəni maliyyələşdirmə. Yəni artıq uğurlu layihələr, yəni müəyyən hissəsində bəlkə də 50%-dən çoxunu artıq dövlət tərəfindən maliyyələşdirmə haqqında biz danışıqlar aparırıq. Amma ikinci mərhələdə, yəni ki, növbəti ildə əgər misal üçün o layihələr beynəlxalq prodüserlərə, yəni xaricdə tanınmış bir adamlara təqdim olunmaq haqqında biz düşünürüksə, bizim bu Martin Hagemann və Titus vasitəsilə hələ bizim digər prodüserlərimiz də var ki, Paul Miller və digərləri var ki, hansılar ki, onlar da bizim bu həmin layihələri beynəlxalq artıq bazarlara çıxışına da kömək eləyəcəklər. Həmin o prodüserlərini işləyəcəklər, lazım olan əlaqələrin qurulmasına onlara kömək eləyəcəklər və onların bütün o istehsal prosesini, yəni pulun cəlb edilməsi prosesini hamısını bunlar müşahidə edəcəklər. Mən düşünürəm ki, yəni belə bir layihədən gərək hamı faydalansın. Təbii. Bəs seçilən prodüserliyə namizəd olan insanlar necə seçilib? Bizim üçün önəmli məsələ təbii ki, prodüserlərin təhsili və iş təcrübəsidir. Və filmoqrafiyası olan prodüserlərə təbii ki, üstünlük veriləcəkdir. Amma o da heç şərt də deyil. Misal üçün, ola bilsin ki, sonuncu kurs tələbəsidir İnci Sənət Universitetində.
o da əgər müəyyən filmləri varsa, kurs işi varsa və s. artıq onun müəyyən bir kino sahəsində təcrübəsi varsa, o da bizim üçün yəni artıq faktiki namizəddir. Çünki artıq onun müəyyən bir istehsal bilikləri var, zövqü var. Biz sadəcə onu ona daha çox beynəlxalq standartlar necə işləyirsə, biz onunla bağlı onun biliklər, məlumatlar verəcəyik. Onu da vurgulamaq istəyirəm ki, yəni bu kurslar Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən, Azərbaycan Respublikası Kino Agentliyi, Azərbaycan Respublikası Mədəniyyət və İncəsənət Universiteti ilə bir yerdə keçiririk biz, Azərbaycan Prodüser Gildiyası. Yəni, Azərbaycan Prodüser Gildiyasının birgə keçirdiyi bir layihədir. Və mən düşünürəm ki, yəni bizim bu sonunda dekabrda verəcəyimiz sertifikatlar da belə. Yəni burada iki cür sertifikat nəzərdə tutulub. Birinci olacaqdır iştirakçı sertifikatı, bir də fərqlənmə sertifikatı və fərqlənmə diplomu olaraq veriləcəkdir. Yəni bu yəni artıq yəni bir çox qapıları açmaq imkanı verəcəkdir bizim bu iştirakçılara həmin öz layihələri ilə. Mən düşünürəm ki, 30-a yaxın əgər biz tələbənin yəni iştirakçıları biz əhatə edəcəksə, yəni mən ən azı düşünürəm ki, 5-6 praqmatik, yəni ki, konservativ yanaşma ilə 5-6 bizim yaxşı layihəmiz olacaqdır. Amma mən baxıram, yəni ki, CV-ləri də biz gördük, təcrübələri də biz baxdıq ki, bizdə Azərbaycanda gizli olaraq, yəni bizim gildiyamızdan kənarda olan nə qədər prodüserlər, nə qədər istedadlı adamlar var ki, onların filmografiyaları da var, eləsi var ki, misal üçün, orada 5-6 tam metrajlı film istehsal edibdir. Prodüser olaraq təbii ki, çox adam onu tanımır, amma elələri də var. Yəni, mən düşünürəm ki, bunlar da əgər maraq göstərirlərsə, deməli, biz düz yoldayıq, biz həmin onların biliklərini Azərbaycan səviyyəsində deyil, artıq beynəlxalq səviyyə çatdırmaq istəyirik. Onların təcrübələrini də biz artıq istəyirik beynəlxalq səviyyəyə çıxardaq. Nə üçün? Çünki istər-istəməz biz öz daxili məhsullarımızı artıq beynəlxalq məhsul eləyirik. Yəni, lokal məhsul olmur. Biz çox vaxtında yıllar ki, siz biz deyəndə ki, yəni, bugünə qədər istəyirsə olan filmlər daha çox yerli əhali, yerli ki, tamaşaçıya yönəlmişdir. Amma biz düşünürük ki, bizdə yəni, xarici baxış olduqda, peşəkar baxış olduqda biz istər-istəməz öz filmlərimizi dünya tamaşaçısına artıq maraqlı elə biləcəyik. Yəni, əsas da məqsəd də budur. Amma yəni, onlardan başqa digər məqsədlərimiz də vardır. Mən qeyd elədiyim kimi, misal üçün, FIAP, onlar festival çərçivəsində onlar fəaliyyət göstərdilər. Təsəvvürünüzü gətirin ki, hər bir orada üzv 39 dövlət var hal-hazırda orada üzvlər. Üzvlərin sayı daha çoxdur. Amma əsas yəni ki, onların direktorlar şurasında 39 nəfər. Onlar fərqli-fərqli prodüserlər və fərqli-fərqli dövlətləri onlar təmsil edirlər. Amma hər bir prodüserin altında 10-15 nəfər adam var ki, onlar daimi işləyirlər, müxtəlif platformalarda çıxış eləyirlər. Qanunvericilik platformalarda, texnologiya platformasında, müəllif hüquqları ilə bağlı olan məsələlərlə bağlı olan çıxış eləyirlər, debatlar aparırlar, təşəbbüslər irəli sürürlər. Yəni, bizdə belə mütəxəssislərə də ehtiyac var. Yəni, prodüserlərin işi təkcə kino istehsal eləyib dünyaya çıxartmaq deyil. Eyni zamanda da yəni, buradakı olan bir çox məsələlərdə biz bütün o səyləri, istəkləri birləşdirərək ortaya yəni ki, daha peşəkar kino sənayesini qurmaqdır bizim əsas niyyətimiz. Mən düşünürəm ki, biz bunu elə biləcəyik, inşallah. Fikrim bəy, kino forumunda da Azərbaycanda prodüserlik institutunun inkişafı ilə bağlı fikirlər səsləndirildi, təkliflər də verildi. Bəs prodüserlər gildiyası bu sahədə daha hansı işləri görür? Biz hal-hazırda bazarın araşdırmasını eləyirik, həm daxili, həm xarici bazarı. Çünki mövzu ilə bağlı, mən baxıram ki, bir çox yəni, prodüserlərdə olan maraq, yəni ki, konkret müəyyən mövzular üzrə filmlərin istehsal edilməsidir. Onunla bağlı bizdə araşdırmalar aparılır. Biz eyni zamanda burada sərmayə qoyuluşunun daha da əlverişli olması üçün biz müəyyən qanunvericilikləri, institusional təcrübələri təhlil edirik. Bu proses də daimidir, mütəmadidir. Biz bununla əlaqədar Mədəniyyət Nazirliyinə və ARKA ilə biz danışıqlar aparırıq, görüşlərdə iştirak edirik. Eyni zamanda biz sonuncu bax 3-4 ay ərzində mən hətta kadr potensialını qiymətləndirdim. Mən düşünürəm ki, prodüserlər təbii ki, birinci yəni biz prodüserlər təlimindən başlayırıq, amma yəni biz düşünürük ki, biz burada ikinci dərəcəli mütəxəssislərin də yetişdirilməsi haqqında bir düşünməliyik. Yəni ki, rejissorun assistenti, operatorun assistenti və s. Yəni, bu işçilər də bizim çox önəmlidir. Qrimyorlarımızın sayı çox da kifayət qədər sayda deyil.
və yaxud deyək ki, rəssamlarla bağlı bizdə müəyyən problemlər var. Sosial quruluşçu rəssam, yəni onun heyəti ilə bağlı. Üstəlik də ki, bizdə məsələn Azərbaycanda ona yaxın 10 komplektdən çox bizdə çəkiliş texnikası var. Çəkiliş avadanlıqları var, yəni kino çəkiliş aparaturası və s. Amma yəni bu o deməkdir ki, eyni zamanda Azərbaycanda 10 film istehsə oluna bilər, yəni nəzəri olaraq. Amma kinonun kameranın olması heç də o demək deyil ki, səndə kifayət qədər edən yəni ki, mütəxəssislərin sayı var. Buna görə biz bu heyətlə bağlı da müəyyən bir yəni, iş aparmalıyıq. Ən azı bunlar hamısı formalaşa bilər, təbii ki, amma sənayə və istehsal davamlı olmalıdır. Mən bayaq qeyd edirdim ki, daxili bazarla bağlı qiymətləndirmə. Təsəvvürünüzə gətirin ki, Azərbaycanın bugünkü gündə ekran sayı vaxtilə 100 idi, indi gəlib düşüb 70 ətrafına. Ümumi göstərilən film, nümayiş olunan filmlərin sayı 300-dür. Azərbaycanın payı həmin o 300 filmlərin arasında bu il maksimum ola bilər 20 film. Yəni bu çox azdır. Əslində bu da bir göstəricidir, istər istəməz. Yəni filmlər büdcələri kifayət qədər azdır, rəqabət tamamlı deyil. Özünü doğrultmaq üçün daha az büdcəli filmlərə hamı müraciət eləyir. Çünki istənilən kino biznesində əsas şərt odur ki, daxili bazarda gələsən, özü doğruldasan və sərmayələr gələr özün daxili bazarda doğrulsun, sonra çıxsın beynəlxalq bazara, xarici bazara. Bu nöqtə nəzərdən, misal üçün, biz baxırıq ki, Azərbaycandakı olan müəyyən minimal büdcə limitləri var ki, həmin o büdcə limitləri çərçivəsində orta səviyyəli bir film istehsal eləmək olar. Amma film daha çox pul tələb eləyir. Və əgər tamaşaçı keyfiyyət istəyirsə, həmin o keyfiyyəti də biz ancaq pulla ölçülür. Çox təəssüf. Amma yəni, təbii ki, yaxşı texnika, yaxşı səs, yaxşı musiqi, geyimlər və s. bunlar çox pul tələb edir, təbii ki. Ona görə, amma bunun üçün də bu pulun artırılması ilə bağlı, yəni büdcənin artırılması ilə bağlı. Deməli, burada ya dövlət iştirakı olmalıdır. Yəni, müəyyən bir hətta dövlət vəsait yatıra bilər. Ya bir güzəşləri ola bilər. Ya digər hər hansı bir formada maliyyə güzəşləri ola bilər ki, və yaxud subsidiyalı ola bilər ki, onun vasitəsilə biz həmin o keyfiyyət məsələsini biz müəyyən bir formada yuxarı qaldıra bilək. Amma bu iş tam deyil, yəni bizim görmək istədiyimiz işlər daha çoxdur. Eyni zamanda biz aktorlarla bağlı iş aparmağı düşünürük. Azərbaycanda sərbəst bir neçə dildə danışan aktorlarımız da yoxdur, çox təəssüf. Gənc nəsil böyüyür, amma yəni onlarla da işləmək lazımdır. Onlar bir çoxu təbii ki, ingilis dilini danışanlar, bu sahəyə yəni, maraq göstərən sayda kifayət qədər çoxdur, amma onların üzərində işləmək lazımdır. Amma yəni bu da tam deyildi. Yəni biz düşünürük ki, kinonun inkişafı Hər tərəfli olmalıdır. Birgə istehsalla bağlı biz düşünməliyik. Azərbaycan mütləq şəkildə birgə istehsalla məşğul olmalıdır. Bizdə Türkiyə ilə, dünən Türkiyə prodüserləri ilə biz görüş keçirdik. 3 nəfər gəldi Azərbaycana. Bu Ankara biznes adamları, yəni kreativ sənayədə biznes adamları Azərbaycana gəlmişdi. Onların arasında bir 30-a yaxın iş adamlarıdır. Bunların içində reklam agentlikləri, reklam istehsalçıları da var idi və kino istehsalçıları da vardı. Biz dünən 5-6 prodüserlə biz görüşdük. Onlardan da 3 nəfər adam gəlmişdi. İnandırım sizi ki, o qədər mövzular var, o qədər böyük bir maraq var Azərbaycana, o qədər onların imkanları var ki, bizlə birgə eləmək istəyir və nə yaxşı ki, bizdə bugünkü gündə Mədəniyyət Nazirliyi tərəfindən yanaşma dəyişib. Bu ildən itibarən artıq özünüz də bilirsiniz ki, yəni müsabiqə elan olunubdur. Yəni dövlət sifarişi, yəni ki, 100% qədər maliyyə ayrılması nəzərdə tutulur, yəni filmlərə. Yəni, bu təcrübələri biz daha da təkmilləşdirməliyik. Və burada da yəni dünənki görüş nəticəsində mən də təşəbbüs irəli sürdüm. Mən artıq Mədəniyyət Nazirliyinə demişəm bununla bağlı. Biz birgə film istehsalı ilə bağlı ayrıca bir maliyyə mexanizmləri formalaşdırmalıyıq. Təsəvvürə gətirin ki, Türkiyə Netflix üçün film istehsal edir və bizdə də maraqları var ki, həm burada bizdə istehsal eləsin. Bəzi mövzular var ki, sırf yəni ki, bizdə də çəkilə bilər, orada da çəkilə bilər. Yəni bu da bir imkandır. TRT artıq özü seriallara
maliyyə buraxır və çox böyük bir maliyyə məbləğlərdir. Bugünkü gündə Azərbaycanda belə bir imkanlar yoxdur. Yəni ki, maliyyə nöqtəyi nəzərdən mən danışıram. Amma bu səyləri birləşdirərək, inandırım sizi ki, iki dövlətdə yaşayan insanların zövqünə uyğun bir yaxşı məhsul çıxartmaq olar. Və mən sizə başqa bir şey deyim. Biz bu Türksoy çərçivəsində, türk dilli dövlətlərlə çox sıx əməkdaşlıq gedir hal-hazırda. Özbəkistan, Qazaxıstan, Türkmenistan və s. bu tərəfdən Türkiyə. İnandırım sizi ki, o qədər bizim böyük bazarımız var ki, sadəcə olaraq ortaq bir məhsul çıxartmaq lazımdır. Onu hamıya, yəni ki, bəlli olan bir dilə çevirmək və yaxud dublyaj edib uyğunlaşdırmaq olar həmin bazarlara. Biz çox böyük bir satış bazarı əldə etmiş olacaq. İnandırım sizi ki, onlar özləri də çox böyük, özbəklər, qazaqlar və s. çox böyük maraqları var Azərbaycan bizim filmlərə, bizim mədəniyyətimizə. Maraq varsa deməli, istər-istəmə tələbat da var. Deməli, biz bu tələbatı qarşılamalıyıq. Mən düşünürəm ki, yəni bu sayda da bizim işimiz ola bilər. İşiniz çox maraqlıdır. Mən sizə uğurlar diləyirəm. Fikrim bəy, çox təşəkkür edirəm studiyamıza gəldiniz. Mən də sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Hörmətli dinləyicilər, bugün qonağımız Azərbaycan Prodüserlər Gildiyasının sədri Fikrin Bəktaşiyyidir. Təşəkkür. Qazan Sinema. Əziz dinləyicilər, Qazan Sinema rubrikasına gəldik çatdıq. Əgər siz də kinomansızsa və vaxtınızı səmərəli keçirmək istəyirsinizsə, Sinema Radioya yollana bilərsiniz. Cəmi bir suala cavab verəcəksiniz. Bizdən və Sinema Plus-dan 2 nəfərlik bilet qazanacaqsınız. Öncə keçən həftənin sualını səsləndirim. Keçən həftə soruşmuşdum sizdən. Görkəmli kinorejissorumuz Tofiq Tağızadə Uzaq Sahillərdə filmini çəkərkən filmin direktoru ona məlumat verir ki, istehsalat üçün ayrılmış xərclərdə qənaət var. Bu pulu nə edək? Sizcə Tofiq Tağızadə hansı addımı atır? Soruşmuşdum. Cavabı isə belədir. Tofiq Tağızadə bu pula Mateo Falcone qısa metrajlı filmini çəkir. Qalibimiz var, Firavan İsmailov adlı sosial şəbəkə istifadəçisi suala düzgün cavab verdi. Sizi ürəkdən təbrik edirik Firavan xanım. İştirakınız üçün də minnətdaram. Yarışmamız isə davam edir və bugünün sualı gəlir, diqqətli olun. Rejissor Sebastian Alarcon bu filmin çəkilişlərini Bakıda aparıb. Söhbət hansı filmdən gedir? Sualı bir daha səsləndirim. Rejissor Sebastian Alarcon bu filmin çəkilişlərini Bakıda aparıb. Söhbət hansı filmdən gedir? Əgər bilirsinizsə, daxil olursunuz Facebook-a və son paylaşılan postun altından təxminlərinizi yaza bilərsiniz. Hər birinizə uğurlar. Buraxılışımızın sonuncu soundtrackını təqdim edim sizə. 1956-cı ildə xalq artisti, kinorejissor Tofiq Tağızadənin çəkdiyi Görüş bədii filmindən soundtrackımız olacaq. Unudulmaz Şövkət Ələkbərovanın bənzərsiz ifası, Axşam mahnısı səslənməkdə. Sizi gör.
Əziz dinləyicilər, bu cür unudulma soundtrackdən sonra buraxılışımızın sona çatdığını elan etmək heç də asan deyil. Çünki Azərbaycan kino musiqisinin özünə məxsus bir cazibəsi var və fürsətdən istifadə edib bu məqamda yarışmamızın sualını bir daha təkrar etmək istərdim. Qazan sinemada iştirak etmək üçün Facebooka daxil olacaqsınız və hal-hazırda səsləndirəcəyim suala təxminlərinizi, cavablarınızı məhz son paylaşılan postun altından yazaraq bildirə bilərsiniz. Sualımı isə belə idi. Rejissor Sebastian Alarcon bu filmin çəkilişlərini Bakıda aparıb. Söhbət hansı filmdən gedir? Əgər bilirsinizsə, tələsin, cavablarınızı gözləyirik. Hər birinizə uğurlar arzu edirəm və böyük məmnunluq hissi ilə yaradıcı qrupumuzu da sizə təqdim edim. Siz də onları tanıyın. Sinema Radio, Kino Radio kanalının rəhbəri, Amerika Televiziya Sənətləri və İlmləri Akademiyasının üzvü Kamran Qasımov, səs supervizoru Samir Əsədov, musiqi rəhbəri Yaşar Baxış və aparıcınız mən, Yağut. Bizi hər həftənin şənbə günü günorta saat 3-də və bazar günü günorta 2-də Real FM-də dinləyə bilərsiniz. Kinosevənlər, növbəti həftəyə qədər hələlik.